Mayın 16-sında Cenevrədə keçirilən parlament sədrlərinin 6-cı ümumdünya konfransının təşkilat komitəsinin 1-ci iclas çərçivəsində Azərbaycan və Ermənistan parlamentlərinin sədrlərinin 2-ci görüşü keçirilib. Milli Məclisdən verilən məlumata görə, görüşdə Azərbaycan və Ermənistan arasında aparılan sülh danışıqları fonunda iki ölkənin parlamentlərinin sülh prosesinə necə dəstək verə biləcəyi ilə bağlı məsələlərin müzakirəsi davam etdirilib. Görüş konstruktiv atmosferdə keçib. Tərəflər parlamentlər arasında dialoqun davam etdirilməsi barədə razılığa gəliblər.